Binəqədidə partlayış baş verdi. 6 insan həyatını itirdi və 25 nəfər ağır yaralandı. Bir nəfər dövlət qurumu, Fövqəladə Hallar Naziri olsun və yaxud da başqa bir qurum olsun, çıxdılar bir hesabat verdilər mi, bir aydınlıq gətirdilər mi, bu yanğın partlayış niyə baş verib? Bunun bir xalqa hesabatını verən oldu mu? 6 insan öldü, 7 insan öldü, sonradan yəni o yaralılardan başqa biri də həyatını itirdi. 4 körpə balamız xəstəxanada, doğum evində, təzə anan olmuşlar, onlar həyatlarını itirdilər. Bəlkə bu partlayışın arxasında başqa bir şeylər də var idi. Biz bilmirik. Niyə açıqlama vermədilər? Niyə prezident administrasiyası və yaxud da ki, dediyim kimi Kamaləddin Heydarovun qurumu niyə açıqlama verməli ki, bu partlayış nədən yaranıbdı? Niyə olubdu? Kimlərsə cəzalandırıldı mı? Baxın, doğum evində ölənlərə görə məsuliyyətə cəlb olunanlar 1-2 nəfər oldu, xəstəxanada işləyənlər. Və onlar da bilirsiniz hansı məsuliyyətə cəlb olundu. 4 körpə bala öldü. Məsuliyyətə cəlb olundu, amma ev dustaqlığına buraxıldı. Təsəvvür edirsə, ev dustaqlığına. İnsanlara günahsız yerə narkotik ciblərini atırlar, kiminin evindən silah çıxardırlar. Rıza Səfərsovun da evindən silah çıxardırlar Qarabağ qazısını. 10 il həbsə göndərirlər, 15 illik həbs cəzası verirlər, ömürlərini otururlar. Onları ev dustaqlığına buraxmırlar. 4 insanın ölümünə görə məsuliyyətə cəlb olunanlar ev dustaqlığına buraxılır ki, gedin, baxarıq da indi görək bu seçki qutarsın ya yox, yaxsa sən kimin, sənin arxanda duran kimdir və s. hərəsi birinin qovmudur, bir nazirin, bir məmurun. Bu da yəqin elə rüşvət almaqdan ötürüdür ki, get pul vutur. Ya rüşvət almaqdır, ya da ki, kimisə qovmudur. Bəli. Axı seçki qabağıdır, bunlar kimisə adla olsa cəzalandırmalıdır və yaxud da cinayət işi açıldı deməlidirlər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.